Çünkü 3-4 hem vardı da vardı, bu da yansıdı ya. Bunu yolla da bana. Thank you.
Thank you.
göstərəcəklər, hə? Yaxşı kanal işdir. Onda mən çəkmirəm, otur. Çəkin, xaç edirəm. Burada? Gələm içəri. Yox, kimsə Gedin o tərəfdən, mənim yoxdur. Mənim
narahat olmuşum. Tamam. Ne kadar?
Yeah.
Yox, mən burada yaşadım halda siyahıda niyə olmalı? 5 olmamalı, 5 nəfərə. 3-ü siyahıda olmalı, 3-ü olmalı. Nəyə görə? Yox, nəyə görə olmalı? Mənim uşaqlarım var, özüm yoxum. Bu uşaq göydə deməli gəlir, mən yoxum. Uşaq hər dənə mələ gəlir. Hər dənə mələ gəlir, doğuş. Mən bura qonaq gəlməmişəm, mən bura kvartirat qalmıram. Cərə gəlsin, cərə gəlsin. Uşaq, qonaq gəlir, mən qonaq gəlməm. Sen bütün şamarda değilsen, ay zaman! Burada seçki saptadır! Ama sen değilsen!
gözləməli idi. Sənə vermə, də bir az. Onun səbəbi sadəcə sadəcə
gecədə bir adamı yoxdur, mən nə bilərəm? Bura bir nəfər qoymusun. Aç, ne ola biz? Qarın buna bak, aç, aç. Olmazdı, pozmasın seçkini. Hayır, hayır, hayır. Hayır, zamanla da bəs, doğru oynayın. Rusca bilir özü, Rusca danışır. Mən Rusca bilirəm. Yəni, xahiş edirəm. Qadına fiziki təsir eləyəndə burada dursun. Bəs o biri polis dərəni hara? Qarşıdan da formada qadına fiziki təsir eləyəndə var. Qolun burub çıxardıblar burada iki nəfər. Hara getdilər onlar? Və bu mühür biləmində hamısı bilir. Bunu görüb atsa atlar. Çəkilir. Gəl buradayıqlar da onlar iki nəfər. Thank you.
şimdi bura koyuyorum orada. Sesler ses çalar. Olsun da yere geldim şamret. Oksijen oksijen bana geleceğim bura buradan doğru gönder. Hala bir yere gönder adam tuttu. Başa ben getir oraya. Ne orada mı yok? Ya sen de baktım da oradan gelirim ben. Vatlar yok ama. 12'likle 34, 33. Yok. Yok. Ha iş veren ha ben şimdi. Ne diyeceğim ki ben daha? O burada ters olmalı. Protokol yazılmalı. Bizim son 400 olmadı. 59. 59 bizim de öyle. Akıda da. Ben de düşünmem ben.
sol dediğinizi bura girmeyeceksiniz. Ben buraya girmeyeceğim iştimai bayrağı korumağa, ben de dervet edeceğim. Siz bura girenler gelip kayıt korumasınlar. Hey! Kanlar ele yazdım. Ele yazdım diyor. Ele yazdım. Ele yazdım. Vallahi ele yazdım. Çek tahtir okuyun. Ben çok yaşlı okumuşum. Ben bu hafif siyahda olmayanlar. Ben siyahda yazdım. Çok da yazdım. Yazdım, ben doğdum. Ben doğdum. Gel vardı müracaatı yazdım. Ben müracaatı etmem çok bayaktan. Ben bir var hayır. Müşahedeçilere yazın ya. Kim aldı, yok yazın. Müşahedeçilere yazın ya. Müşahedeçilere yazın ya. Müşahedeçilere yazın ya. Gelirsin ona göre. Söyler söyler. Orada. Orada siz orada mı olmuştunuz? Ben var. Bir başkan yani kanunu. Kanunsuz işlere el atmayın. Onu düzsün. Tahribat tarafı. Kanunsuzluğu eliyip eliyenlere gidin kanunsuzluğa değil. Tədrin qərarı var. Bu hüquqi qanundur. Tədrin səhvlədi, dairənin sədri var. Müraciət elə, qurtardı getdi. Buyur. Ay, çağırıb baş edir o. Sən birsən bu. Sən nə üçün burdasın? Mən tutmalıyam onu. Qərib adam sənsən. Bir dəfə başlamadı, bir dəfə başlamadı. Bizə çağır kimi. Adı familiyası yazılmır. Adı familiyası deyim mən. Qanunu keçirəcəm. Hanımın adı familiyası. Əhalinin yarısının adı yoxdur siyahlarda. Əhalinin yarısının adı siyahlarda yoxdur bilərəkdən salmayırlar. Nə üçün onu aparırsın mən sonra görə? Bir nəfər iki dəfə gəlib səs verir. Elmira. Ya. Yox, gel deyən əmiyə. Qoyun da bu yoldaşlar kimdir belə? Bir nəfər vardı, orada apardılar. Qoyun da arxanı çatdı. Hamısını da dövdü, hamısını. Mənim arxanım.